Təbiətin gözəlliyi Oğuz Xalxal şəlaləsi. Çox istinkar bir gözəllikdir bu. Hər zaman olduğu kimi bugün də əcnəbi turistlərimiz səyahət edir. Qızıl balıqlar. Və gölün içərisində arxitekturi heykəllər. Gözəl Azərbaycanın havasına, suyuna, torpağına canım qurban Azərbaycan. Gözəl. Təşəkkür edirəm Emil müəllim. Gözəllər, bəyəndiniz mi? Gözəllər, bəyəndiniz mi? Cazib gedirik. Dəcəllər, xoşunuza gəldi mi? Qəbələ gözəldi, yoxsa bura? Yeddi gözəl yaxşı idi. Sən nə deyirsin, Səma? Yeddi gözəl gözəl idi. Yaxşı, sənin sözün üstün oldu. Vasif. O... Yeddi gözəl gözəl idi, yoxsa bura? Siz sayənizdə siz maraqlı gözəl yerləri gəldiniz. Xan, təəssüratı deyə bilərsən. Xoşuna gəldi mi? Çox gözəl idi, həqiqətən çox gözəl. Çox gözəldir, havası suyu. Mən buranı nəyəsə yeddi gözəl bilməm, nədir? Daha çox ürəyini yaxdı bura. Ürəyini yaxdı, çünki düz şəlalənin yanındasın. Yeddi gözəldə çox yuxarı. Onda da şəlalədə çıxmışdıq mərtəbə-mərtəbə. Amma nəsə bura elə bir havası. Əsə elə bir öz aləmimdə bura ondan daha gözəl gəldim ha. Təşəkkür edirəm. Həmişə gəzməklərdə, həmişə istirahətdə. İnşallah. Gözəl balam. Allah sizə razı olsun. Çox sağ ol. Hamısı sizin sayənizdə. Sağ ol ömrüm. Borcunuzdur. Yox, borcunuz borc deyil. Borcunuzdur sizlərə xidmət eləmək. Yox, siz indi bizə xidmət göstərmisiniz? Hamısı bizimkilərdir. Ürəyinizi paylaşın. Necədir ömrüm? Süper, süper. Razısan mı? Bəlkə sizi o qayığa mindirim, gəzdirim. Mindir. Deyirəm, bəlkə o qızıl balıq.